Salam, hər vaxtınız xeyir dəyərli tamaşaçılar. Hər birinizi xoş gördük. Sizin səhət verilişinin dəyişim adlı xüsusi buraxılışı ilə efirdəyik. Bu proqram sizin həyatınızı asanlaşdıracaq, yaşam keyfiyyətinizi yüksəldəcək tövsiyələri ilə bugün də sizinləyik. Aparıcı mən özüməm Ülkər Musayeva, NLP Master, yaşam koçu və psixologam. Bu günləri mövzumuz həyat keyfiyyəti və onun yüksəldilməsi, NLP və onların faydaları. Barədə danışacağıq və bugünkü ekspertimizi sizə təqdim etmək istəyirəm, dəyərli izləyicilər. NLP Master Trainer, psixolog, Master Coach, USI Reiki Master Teacher, Neuroassociativ Transformasiya metodikasının qurucusu Babək Bayramovdur. Xoş gördük Babək bəy sizi. Xoş gördük Ülkər xanım. Ülkər xanım eyni zamanda qeyd edeyim ki, hörmətli tamaşaçılar, həm bizim kollegadır, həm də yaxın dostumuzdur. Sizləri salamlayıram və hər kəsə rifah dolu, xoşbəxtlik dolu, uğurlarla dolu bir həyat arzulayıram və əminəm ki, doğru addımları doğru yerlərdə atmağın zamanlarıdır və bunu elədikcə də həyatımızın keyfiyyəti dəfələrlə yüksələcək və 30 dəqiqəni də Ülkər xanımla bərabər keyfiyyətli bir şəkildə dəyərləndirəcəyimizə əminəm. Babək bəy, NLP son zamanlar populyarlıq qazanmaqdadır. Yəni, tamaşaçılarımız üçün də çox maraqlı olacaq, bilsinlər NLP nədir. Çünki çox tamaşaçılarımız bu barədə məlumatsızdırlar. Təşəkkür edirəm Ülkər xanım sualınız üçün. NLP Neuro-Linguistic Programming deməkdir, ingilis dilindən gəlmədi və Azərbaycan dilində təxmini olaraq tərcüməsi zehin dili, yəni beyin dili proqramlanması olaraq bilinir. Amerikada yaranıb, Kaliforniyada 70-ci illərin əvvəllərində yaranma səbəbi də buydu ki, necə olur ki, bəzi insanlar həyatda uğurlu ola bilirlər, digərləri uğurlu ola bilmir. Yaradıcılarını Richard Bandler və John Grinder'dir. Richard Bandler o zamanlar proqramçı və eyni zamanda Gestalt terapiyası ilə maraqlanır. Da riyaziyyatçı idi və Kaliforniya Universitetində, Santa Cruz'da psixologiya oxuyurdu. Və elə oldu ki, orada psixiatrlardan birinin evində qonaq qalırdı, kirayədə qalırdı və boş vaxtlarında onun kitablarını oxuyurdu. Görürdü ki, psixoloji problemlərin çox gözəl izah edən kitablar var. Obsesiv kompulsiv pozuntular, nevrotik vəziyyətlər, panik atak, fobiya və digərlərə. Ancaq çarə yoxdur. Yəni, bütün problemlər çox gözəl izah olunur, çarə yoxdur. Bu da riyaziyyatçı beyni ilə düşünürdü ki, bəs necə ola bilər ki, burada nəticə alınmasın axı? Hər şey olmalıdır, nəticənin də olması lazımdır. Bu sual bunu çox düşündürdü və elə oldu ki, bir dəfə bu psixiatr başqa bir yerə gedəndə, dedi, sən evdə qalarsan, mənim qonaqlarım gələndə, onlarla maraqlanarsan, onları da gəzdirərsən buranı. Bu, burada qaldığı müddətdə bunun dostlarından biri Virginia Satir gəlmişdi və Virginia Satir də bugünləri NLP-də adı keçən şəxslərdən biridir. O, ailə terapisti olaraq böyük bir şöhrət qazanmışdı. Və Bandler onun səs yazılarını başladı köçürməyə, bunun müqabilində də pul qazanırdı, eyni zamanda da o araşdırmağa çalışırdı. Beynində bu sual çıxırdı ki, necə olur ki, bəzi digər psixoloqlar bu aldığı nəticəni ala bilmir. Nəticə etibari ilə bunun xüsusi dil və davranış qəliblərinin olduğu qənaətinə gəldi. Daha sonra Milton Erickson, müasir hipnozun atası, Gestalt terapiyasının bazı Fritz Perls modelləndi. Daha sonra irəli səviyyədə artıq belə vurguluyor, White Wood Small kimi eyni zamanda digər Anthony Robbins kimi görkəmli nümayəndələr çıxmağa başladı və dəyişim prosesini daha asan hala gətirməyin yolları araşdırılır. Zatən bizim ortaya qoyduğumuz neuroassociativ transformasiya metodikası da NLP-nə baz alaraq və genişləndirilmiş şəkildə daha dərindən eyni zamanda dəyişimi daha sürətli hala gətirmək məqsədini həyata keçirməkdədir. Çox gözəl Babək bəy, bəs bilmək istəyərdik ki, həyat keyfiyyətini yüksəltmək üçün, yəni necə insanlar NLP-dən istifadə edərək həyat keyfiyyətlərini yüksəldə bilərlər, daha yaxşılara nail ola bilərlər və hansı sahələrdə istifadə oluna bilər NLP? NLP-ni insan fəaliyyətinizin ağlınıza gələn sahəsində istifadə edəmək mümkündür. İdmanda, siyasətdə, ticarətdə, biznesin idarə olunmasında, uşaq tərbiyəsində, öyrənmədə, bütün sahələrdə. Və
bunu tətbiq eləmək mümkündür. Ailə münasibətləri olsun, əməkdaşlıqlar, konfliktlərin həlli, uğurun modellənməsi, treyninglərin təşkili, öyrənmənin sürətləndirilməsi, çətinliklərin azaldılması, ağrıların kəsilməsi, eyni zamanda səhiyyədə uğurla istifadə oluna bilər və bunu bu günləri biz həm ölkə daxilində, həm ölkə xaricində yüzlərlə, bəlkə minlərlə məzunlarımız olur və bunlar müxtəlif sahələrdə bunu uğurla tətbiq eləməkdədirlər. Çünki NLP düşüncə tərzinə yiyələnməklə həyat prinsipləri dəyişir. Həyat prinsipləri dəyişdikdən sonra davranışlar dəyişir. Davranışlar dəyişdikdən sonra aldığımız nəticələr dəyişir. Aldığımız nəticələr dəyişdikcə həyatın özü dəyişir. Və bu çox önəmli bir məqamdır. Belə olduğu halda abituriyentin dərsinin hazırlanması. Yəni bir abituriyent oturur 4 saat dərsin üzərində həvəslə çalışır. Digər biri isə oturan kimi sanki nələrsə mane olan faktorlar gəlməyə başlayır. Beyninə kliplər gəlməyə başlayır. Yəni hər kəs gəzintidədir, çöldədir, bayırdadır düşüncələr. İndi karantin indi mümkün deyil, amma normal zamanları biz nəzərə alaraq buna deyirik. Belə olduğu halda nə baş verir? Aldığı halda zehnin dərinliklərini, eyni zamanda onun incəliklərini, ondan faydalanmağın yollarını öyrənməyə başlayır. Çünki burada insan psixikasının, sinir sisteminin tam olaraq necə işlədiyini dünyada axıra kimi bilən insan yoxdur. Çünki elm inkişaf eləməkdədir və öyrənilməyə davam eləyir. Ancaq bu günləri əldə olan biliklər bizdə bundan faydalanma gücü qazandırır. Psixoloji problemlərin strukturunu araşdırmaq və onları dəyişdirmə gücü qazandırmaq. Bir var hekayəni danışaq. Mənim başıma bunlar gəldi və mən bu sıxıntının içərisindəyim. Bir də var onun strukturuna baxaq. Strukturuna baxanda nədir? Görürəm ki, gözümün qabağına xoşuma gəlməyən insanına üzü gəlir və içimə sıxıntı gəlir. Burada nə var? Adi şərtləndirmədir. Və yaxud da ki, problemi ifadə edən bir insan düşünür. Cin atına minmişəm deyir. Başqa biri isə biraz narahatam deyir. Yəni, o keçirdiyi sıxıntının dillə ifadə eləmə şəklini dəyişdirəndə insanın onun reaksiyaları dəyişir. Bunları fərq elədikdən sonra ümumiyyətlə, həm fizika sahəsində də, kvant sahəsində də irəliləyişlər getdi. Dünyanın kökündən aparan, dəyişmə aparan metodikalar və cərəyanlar başladı. Bugünləri millenniumun titrəyişləri var. Yəni, insanlar hər gün daha yaxşı həyat istəyirlər. Buna nail də olurlar. Bugün insanlar 30 il bundan qabaqkindən yaxşı yaşayırlar. Ancaq psixoloji sıxıntılar daha çoxdur. Antidepresant istehlakı daha çoxdur. Yəni, belə bir kapitalist bir sistemdəyik, Instagram, Facebook, sosiallaşma, elə bir vəziyyətdədir ki, məsələn, kənddə fermer indi Bakıdakı qiyməti çox rahatlıqla bilə bilir, mobil telefonu var, əvvəllər bu mülkün deyildi. Və yaxud da ki, insanlar rəqabət içərisində çox olmurdu. Turizm sektorunu partladan nə oldu? Turizmdə olan şəkillər. Və insanlar o şəkilləri özləri də çəkdirmək və Instagramda paylaşmaq istədilər. Və istənilən bir qadına kifayət edir ki, 15 dəqiqə Instagramda moda səhifələrinə baxsın, çəkisinə görə depressiyaya girsin. Və bunun kimi sıxıntılar çoxalmağa başlayır. Əslində bu daha yaxşını əldə eləmək arzusudur. İnsanın təbiətində bu var ki, hər zaman sərhədlərimi aşım. Və insanı mağaradan çıxardıb, megapolisə gətirən də budur zaten. Sərhədləri aşmaq istəyi, təkərin kəşfidir, birlikdə işləmək, müxtəlif sivilizasiyaların qurulması, dövlət strukturlarının formalaşdırılması, şirkət strukturlarının formalaşdırılması. Bunlar hamısı insanın zehniyyətinin, qaradıcılığının təzahürü nəticəsində baş verdi. Və nəticə etibari ilə bunlar yaxşılaşdı, amma insanın beynində səsküy də çoxaldı. İndi insan o sakitliyə qovuşa bilmir ki, yenidən bir şeylər ortaya çıxarda bilsin. Bu, suskunluğu yaratmaq, yəni insanın zehnini sıfır səviyyəyə gətirib, yenidən yaradıcı bir struktur qurmaq lazımdır. Bəzən o qədər hayküy var ki, insanlar öz həqiqət səslərini və mənlərinin səslərini işidə bilmirlər. Və buna nail olmaq üçün bugün NLP və neuroassosiativ transformasiya metodikaları çox güclü, effektiv, sürətli, tez, daha effektiv nəticələr əldə eləməyə qarşısına məqsəd qoyur və hər gündə buna nail olur. Yəni, bildiyim dəyişim texnologiyaları içərisində bu sadaladıqlarım dünyada ən yaxşılardır. Bəli, əziz tamaşaçılar, sizi narahat edən bütün növ psixoloji problemlərdən həyatınızı asanlaşdırmaq, arzularınızı gerçəkləşdirmək istəyirsinizsə, Babək bəyin seanslarına və təlimlərinə qatıla bilərsiniz. Və qeyd etmək istəyirəm ki, hal-hazırda təlimlər və
Seanslar onlayn şəkildə də mövcuddur. İstədiyiniz şəkildə yararlana bilərsiniz. Məsələn, bir fobiyanın aradan götürülməsi 15 dəqiqə, imtihan həyəcanı 20 dəqiqə, negatif hadisənin silinməsi isə 5 dəqiqə kimi qısa bir zamanda həll oluna bilir. Ünvanları qeyd etmək istəyirəm. İçəri şəhər, Böyükqala 22, şəhər telefonlarından 012-409-25-82, mobil telefonlarından 055-342-30-43. Babək bəy, insanlara çox maraqlıdır, tamaşaçılara. Təlimləriniz barədə, zəhmət olmasa, NLP təlimləri barədə bir məlumat verərdiniz və NLP təlimlərinə kimlər qatıla bilər? Burada yaş məhdudiyyəti varmı? Təşəkkür edirəm, Ülkər xanım. Eyni zamanda sizin sadaladığınız xidmətləri zaten siz də göstərirsiniz. Çünki biz özümüz bir kolleqayıq, bərabər ikimiz də NLP sentrdə çalışırıq. Burada təlimlərə gəldikdə isə bu təlimləri günü-gündən populyarlıq qazanmaqdadır. Çünki insanlar nəticə əldə elədikcə daha çox ona nail olmaq istəyirlər. İnsan uğurun dadına baxdıqdan sonra daha çox ona nail olmaq istəyir. Amma bir də var çarəsizlik içərisində, yaxud da ki, yoxluq duyğuları, qıtlıq duyğuları, sıxıntılar içərisində olan insan düşünün. Bu insanın beynində yaradıcılığa yer ola bilməz. Beyni sıfırlayıb yeni bir strukturlar yaratmaq olar. Və yaxud da ki, baxın, bu həyatda aldığımız nəticələr çox əlaqəlidir. İnsan nəyin, nə cür olduğunu, kimlərin nəyi, niyə elədiklərini anlaması üçün onun dəyərlərini, kimliklərini, inançlarının strukturunu anlaması lazımdır. Bunlar da özün linguistika ilə, dillə bir ruzə verir. Bugün təlimləri qatılan insanlar abituriyentlərdən tutmuş, ta ki iş adamları, hətta professorlara qədər insanlar mövcuddurlar və bunlar evdar xadımlardan tutmuş, müəllimlərə qədər və eyni zamanda departament rəhbərləri, HR direktorlar və yaxud da ki, adi sahələrdə, bütün sahələrdə, həkimlərə qədər hər kəs bu təlimlərdə iştirak eləyə bilər və edirlər də. Və alınan nəticələrin yaxşılaşması və sürətli nəticənin alınması insanlarda bir növ heyrət doğurur ki, bu necə ola bilər ki? Hətta eşitdiyim sözləri mən təkrarlamaq istəyirəm. Sən demə, indiyə kimi düz yaşamamışıq deyənlər çox olublar. O qədər olublar. Çünki bir şeylərin pis və ya yaxşı olduğunu bilmək üçün istinad nöqtəsinə ehtiyacı var. Arximet nə demişdi? Mənə istinad nöqtəsi verin, yeri yerindən tərpədim demişdi. Düz deyilmi ki, əgər daha yaxşının olduğunu bildiyimizi zənn eləməsək, yaxud daha yaxşının nə olduğunu bilməsək, əlimizdə olanın da ən yaxşı olduğunu zənn eləmiş olarıq. Onun üçün insan gərək öyrənmə qapılarını aça bilsin. Öyrənmə qapılarını açması üçün bir şeyi bilmədiyini qəbul eləyə bilsin. Bir şeyi bilmədiyini qəbul eləmə hissi necə bir hissdir? Bir şey bilmədiyini qəbul eləmə hissi bəzi insanlarda sıxıntı yarada bilir. Ancaq öyrənmə onunla başlayır. Bunu nəzərə almaqla. Yəni, sıxıntı verməlidir, yoxsa verməməlidir? Heç də hər kəs də vermir. Hər kəsin sinir sistemi fərqli-fərqli şəkillərdə çalışır. Sadəcə olaraq, əgər bir balaca diskonfort hiss eləyirsənsə, bu diskonfortun mənası mənə görə diskonfort deyil. Mənə görə bu dəyişim siqnalıdır. Bir şeyləri həyatımızda dəyişdirməliyik. Bir şeyi öyrəndiyinizi zənn eləyirsinizsə, heç bir şey öyrənə bilmərsiniz. Ən azından o şeyi öyrənə bilmərsiniz. O nöqtəyi nəzərdən dəyişim üçün qərarların verilməsi vaxtıdır. Dünya dəyişir, təkmilləşir, artıq daha fərqli bir hala gəlib çıxır. Bir 10 il bundan qabaq ki, dünya heç vaxt olmayacaq. Heç bugünkü dünyada daha yaxın gələcək də olmayacaq. Getdikcə dəyişilən bir vəziyyətdə bizim daha çox bacarıqlara ehtiyacımız var. Daha fərqli bacarıqlara ehtiyacımız var. Çünki biznes 5 il bundan qabaq ki, qaydalarla idarə eləyə bilmərsiniz, batarsınız. Və öyrənmə prosesini daha effektiv hala gətirmək üçün tam şəkildə bir halda ki, Amerikanı yenidən kəşf eləməyə ehtiyac yoxdur. Yəni, zatən biz bilirik ki, əldə bu metodikalar var, sürətli dəyişimi aparır və tez bir zamanda insan hiss elədiklərini dəyişdirə bilir. Çünki insanın məqsədi budur, hiss elədiklərini dəyişdirmək. O biznesmen biznesini niyə böyütmək istəyir? Hiss eləmək istəyir, yaxşı hiss eləmək istəyir. O adam niyə vəzifəyə keçmək istəyir, məmur olaraq böyümək istəyir, daha yaxşı hiss eləmək istəyir. O universitetə girmək istəyən, o xanımla tanış olmaq istəyən, evlənmək istəyən və yaxud da ki, evini böyütmək istəyən, dəyişmək istəyən bütün bu insanlar hamısı, baxın, sadaladıqlarımıza oyuncaqlar desək, oyuncaqlarla məşğul olmaq istəmirlər. Hiss elədiklərini dəyişdirmək istəyirlər. Sadəcə bunun yolunu oyuncaqlarda gördükləri üçün dəyişmək istəyirlər. O nöqtəyi nəzərdən dəyişimi təxirə salmaq, həyatı təxirə salmaqdır, mənim fikrimcə.
Çox sağ olun Babək bəy. Tamaşaçılarımıza maraqlıdır. NLP-nin effektivliyi. Necə əmin ola bilərlər? NLP-nin effektiv olmasına necə əmin ola bilərlər? Təbii ki, insanın əmin olması üçün fərqli-fərqli bir şeylərin baş verməsinə ehtiyacı var. Heç də hər kəs eyni şəkildə əmin olmur. Bəziləri daha çox dinləmək istəyir başqalarından, ondan sonra əmin ola bilir. Başqa biri konkret bir şey görmək istəyir, ona əmin ola bilir. İndi danışırlar, bu danışılanlar bir çoxları üçün iddia ola bilər. Həqiqət kimi görsənməyə bilər. Amma bəzi insanlar üçün həqiqət kimi ola bilər. Bir çox insanlar üçün də həqiqətdir, hansı ki həqiqətən də bu faktları yaşayıblar. Yəni bizim xidmətlərimizdən faydalanıblar. Buna əmin olmağın yolu istənilən halda riskə girmələrinə ehtiyac var. Bir şəkildə bunu. Ancaq bu risk nədir? Bir seans. Hər hansısa bir məsələnin həlli üçün bir seans ala bilərlər. Nəticəni faktiki yerində gördükdən sonra, ondan sonra daha uzun müddətdə proqramlara qatılmasına qərar verə bilərlər. O dəyişim və həyatın yaxşılaşdırılması bir növ çəkici bir şeydir. İnsanı həzzə yönləndirir. İnsan yaşadıqca, sıxıntıların uzaqlaşdığını fərq elədikcə, həyatının günü gündən yaxşılaşdığını gördükcə, hansı ki gözümüzün qabağında nə qədər insanlar dəyişilib, yəni faktiki olaraq, bu elədikcə daha çoxunu istəyir. Daha çoxunu istəyir. Hətta bizdə bəzi tələbələrimiz və müştərilərimiz var ki, illərlə bizləndirlər. Bu nə işin var? Problemin varmı? Heç bir problemin yoxdur. Amma daha yaxşını istəyirəm. Daha yaxşı olmaz. Çünki bizi hərəkətə gətirən əslində iştahımızın enerjisidir. Bəli. Babək bəy, ən çox gələn suallardan biri də məhz panik atak və obsesiyalarla bağlıdır. Hansı ki, insanlar soruşurlar, neçə seansa bunu tam şəkildə ortadan qaldıra bilirsiniz? Əslində, panik atakın strukturu başqadır, obsesiv kompulsiv pozuntuların strukturu başqadır, fobiyaların strukturu başqadır. Məsələn, bir fobiyanı 5 dəqiqəyə, 10 dəqiqəyə və ya 20 dəqiqəyə, maksimum 1 saada həll eləmək mümkündürsə, bəzən olur ki, bizim seanslarda bir seansa bəzən dəfələn onlarla qorxunu ortadan qaldırdığımız zamanlar da olur. Ancaq obsesiv kompulsiv pozuntuya buna aid eləyə bilməli. Çünki o mürəkkəb strukturdur. Təkrarlanan davranışlar var. Bilirsiniz, fobiyada belə bir şey var. Bir dənə siqnal var, bir simptom var. Hündürlüyü görürəm, sıxıntını hiss eləyirəm. Yəni, bir dənə sıxıntıdır. Yaxud pişik qorxusu varsa, pişik görən kimi sıxıntını, hörümçəyə görən kimi sıxıntını hiss eləyə. Lifti içinə girən kimi sıxıntını hiss eləyə bilər. Bu bir dənə fobiyadır. Bir siqnal var, bir də simptom var, duyğu var. Düzdürmü? Çünki simptom nədir? Dəyişim siqnalıdır. Ancaq obsesiv kompulsiv pozuntuya, panik atakda, nevrozlarda bu belə deyil. Bu tamam fərqli bir şəkildədir. Tutalım ki, insan sıxıntı içərisində ola bilir. Məsələn, panik atakdır, səhər yuxudan duran kimi. Panik pozuntu deyil, daha iri səviyyəsi. Görən mənə bir şey olmayıb ki, evdən çıxır, qorxu gəlir ki, birdən ürəyimdir. Maşına girər, qorxu gəlir. Açıq havada qorxu gəlir. Qapalı məkanda qorxu gəlir. Liftdə qorxu gəlir. Siqnallar çoxdur. Simptom ola bilsin, bir neçə dənə ola bilir. Nevrotik vəziyyətlər var ki, hansı ki, səbəbsiz yerə ağrıların olduğunu düşünür. Belimə istilik gəlir. Durduğum yerdə ağrımdan başlayır, yuxarı doğru bir qaynar bir şey axmağa başlayır. Onun səbəbinin olmadığını zənn eləyir. Ancaq diqqətlə qulaq asanda həmin sıxıntı səbəbləri sizə deyəcək. Bunun üçün bildiyiniz şəkildə, yəni işlətdiyiniz ünsiyyət modelləri işə yaramır. Daha fərqli ünsiyyət modellərinə ehtiyac var. Şuur altından cavabları almaq üçün ünsiyyət modellərinə ehtiyac var. Bir şey vurğulayım ki, siz də insanları tam olaraq hipnoz eləmirik. Bəziləri bunu bu şəkildə qaldırır. Ağıl, beyin, şuur üstündə olur, suallara cavab veririk. Sadəcə sözlərin strukturu və səs tonunun və ünsiyyətin strukturu elə bir şəkildə olur ki, tam olaraq şuur altı sizə istədiyiniz cavabları verə bilsin. Ağ kağıza baxırsınız, düzdür. Ağ kağıza baxanda yazılar var, bunlar seçilmir. Amma birini deyək ki, bolt verdikdə, jırnı deyirlər rusca. Onu verəndə o yazıların içində o seçilə bilir, deyilmi? Şuur altı da bu şəkildədir. Yəni, konkret mesajları elə bir şəkildə vermək lazımdır ki, sualları anlaya bilsin. O nöqtəyi nəzərdən, yəni
obsesiv kompulsiv pozuntular bəzən 10-15 seansa qədər uzana bilir. Çünki struktur çox mürəkkəbdir, araşdırma biraz vaxt tələb edir və onu ortadan qaldırma. Çətindir demirəm, mürəkkəblə çətin fərqli-fərqli şeylərdir. Yəni bir dənə hin də tikə bilərik, göydələn də tikə bilərik. Ancaq ikisi də asandır. Çünki texnologiya olduqdan sonra tikiləcək. Sadəcə olaraq birinin işi çoxdur, birinin işi azdır. Belə deyək. Bəli. Çox sağ olun Babək bəy. Mən təşəkkür edirəm. Çox təşəkkür edirəm sizə dəyərli məlumatlarınız üçün. İnanıram ki, bu danışdıqlarınız, yəni insanları bilgiləndirdiniz bu barədə. Yəni insanlar üçün çox maraqlı idi ki, obsesiv kompulsiv pozuntudur, panik ataqdır. Məhz bundan qurtulmaq olar mı? Yəni bu suallar hər zaman onları narahat edib. Çünki çox yerlərə gediblər, müraciət ediblər və nəticə tam şəkildə olmadığı halda onlarda artıq bir qorxu yaranıb. Artıq müraciət etsəm də effekt görməyəcəyim. Hətta mütəxəssislərə qarşı şübhələ yanaşmalar olur. Çünki təzə öyrəndiklərimiz köhnə öyrəndiklərimizin əsasında baş verir. Doğru vurğulursunuz. Bəli. Babək bəy, son olaraq nə demək istəyərdiniz? Təşəkkür edirəm və hər kəsə çox gözəl, pozitiv bir həyat arzuluyuram. İnsanlarda deməyim bundan ibarətdir ki, bir var olduğunuz həyatla razılaşacaqsınız, bir də var dəyişimi seçəcəksiniz. İki yol var. Dəyişimi seçəndə də yeni 3 dənə variantımız var qarşımızda. Birincisi odur ki, təkamüldür. Axına buraxaq, həyat özü bizi dəyişdirsin. Bu çox riskli yoldur. İkinci yol çevrilişdir. Məqsəd yönlü evliliklər və yaxud da ki, hər hansısa şirkət direktorunun oradan uzaqlaşdırılması. Bunlar çevriliş xarakterli dəyişimlərdir. Yəni, bir şey qaydı yaxşı getmirsə, onu tərsinə çevirmək. Bu da olduqca risklidir, heç də hər zaman effekt vermir. Üçüncü yol isə sistematik dəyişimdir. Yəni, ən əsası dəyişmə qərar vermək, prosesi beynimizdə asanlaşdırmaq və ona doğru effektiv şəkildə irəliləmək. Bəli, dəyərli tamaşaçılar, bizi izlədiyiniz üçün çox sağ olun. Bizə ayrılan efir vaxtı sona çatdı. Hər zaman ən yaxşılara nail olmağı arzu edirəm. Sağ olun, sağlıqla qalın.